Türkiyə mətbuatı Qaninoğlu Nadir Səlifovun qətlindən bir gün əvvəl Antalya'da dostları ilə birlikdə yemək yediyi restoranlardan birinin nəzarət kameralarından video görüntülər yayımlayıb. Həmin gün kriminal bossun qatili 25 yaşlı Xəqan Zeynalov da restoranda olub. Kadrlarda Nadir Səlifovun bir grup şəxslə restorandan çıxaraq avtomobillə mindiyi əks olunub. Daha sonra Xəqan Zeynalov restorandan çıxıb başqa maşına oturub gedir. Bir gün əvvəl isə Xəqan Zeynalov da həmin restoranda olub. Təhlükəsizlik kameralarından onun maşını saxlama yerində gəzərək telefonla danışması qeyd alınıb. Xatırladaq ki, Azərbaycanlı qanuni oğru Nadir Səlifov avqustun 20-sinə keçən gecə Antalya'da yerləşən otellərin birində başından güllə ilə vurularaq öldürülüb. Nadir Səlifovun qatili Xan Əhmədlinski ləqəbi ilə tanınan kriminal avtoritet Xəqan Zeynalovdur. Qətildən əvvəl Əhmədlinski oteldə lotu gülünün arxasınca getdiyini əks etdirən video çəkərək görüntünü sosial şəbəkələrdə yayıb. Bu kadrları qatil qətli törətməzdən təxminən 30 dəqiqə əvvəl çəkib. Bütün bunlar qatilin diqqətlə və uzun müddət cinayətə hazırlaşdığını göstərir. Qətli törətmiş Xəqan Zeynalov çöldə avtomobildə onu gözləyən 25 yaşlı Əmir Həmirlinin köməyi ilə qaçmağa müvaffəq olub. Cinayətkarlar Antalya dənizli avtomobil yolunda tutulub. Polis əməkdaşları onları ciddi təhlükəsizlik tədbirləri altında məhkəməyə aparıblar. Xan Əhmədlinski ilkin ifadəsində Nadir Səlifovu sevmədiyi üçün öldürdüyünü deyib. Stat: Mən onu ümumiyyətlə sevmirdim. Birlikdə yaşayıb, birlikdə böyümüşük. Onun cangüdənliyini etmişəm. İllər boyu dözmüşəm. Ondan xoşum gəlməyə bu işi görürdüm. Buna görə də öldürdüm. Statın sonu. Lotu Gülinin Xəqan Zeynalova çox güvəndiyi və onu 10 yaşından tanıdığı bildirilir. Xəqan Zeynalov hazırda qəsdən adam öldürmə maddəsi ilə ittiham olunur. Həmid Əmirli isə onun ortağı kimi saxlanılır.